Dostlar, hər vaxtınız xeyir olsun. Xırdala şəhərinin mərkəz hissəsində 5 nömrəli məktəbin yanında orijinal 2 otaqlı mənzil satılır. Mənzilimiz əşyalı və əşyasız şəkildə satılır. İstəyən olsa əşyalı da ala bilər, əşyasız da ala bilər. Orijinal 2 otaqlıdır, əla qiymətə təşrif olunur, təcili satılır. Düşmə qiymətdir. Burası samuzeli 2 otaqdan ibarətdir. Giriş hissəsi. Qeyd etdiyim kimi düşmə qiymətə satılır. 5 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bura mənzilimizin qonaq otağıdır. Ümumi sahəsi 54 kvadratdır. Satış qiyməti əşyasız şəkildə 66 min manatdır. Əşyalı isə 71 min manatdır. Hər iki halda cüzi endirim nəzərdə tutulub. Qonaq otağının baş tərəfi sol hissədə balkon. Gördüyünüz kimi hər otağın öz qanuni pəncərəsi var. Yəni orijinal 2 otaqlıdır. Sadəcə proyekt bu belədir. Yəni birinci mərtəbədən axırıncı mərtəbəyə qədər bu proyektlərdir. Bir də təkrar eləyirəm, ikinci mərtəbədir. 54 kvadratdır, 66 min manat. Əşyasız şəkildə satılır, 71 min manata əşyalı. Əlaqə nömrələrimizə əlaqə saxlayın, gəlin, baxın, sənəd müqavilədir. Sağ olun.